kızıl güneş, boylananda kızıl güneş, şefek yayar seher seher, şefek yayar seher seher, seyre çıkan al bulutlar, seyre çıkan al bulutlar, al boyanar seher seher, al boyanar seher seher, ne güzeldi bizim seher. Hatırına değmez, danışmayın hatırına gül bir dal. Ben bilirim hatırına değmez, danışmayın hatırına gül bir dal. Gülüm sana ne değmez, değmez. Ne geldi, danış biraz, gül biraz. Eve geldi, danış biraz, gül biraz. Gül biraz. Aytan xanım Məhərrəmova Azərbaycan musiqi xəzinəsindən ən gözəl nümunələrlə salamladı bizi və bizi izləyən tamaşaçılarımızı. Sabahınız xeyir, xoş gördük sizi əziz tamaşaçılar. Bəli, Ovqat efirdədir musiqi ilə maraqlı qonaqlarıyla. Və mən istəyərəm ki, bizim musiqi qonaqlarımızı bu dəqiqələrdə təqdim edim. Aypara İnstrumental Ansamblı və ansamblın üzvlərini indi bir-bir təqdim edəcəyəm. Amma ilk öncə, əlbəttə ki, Aytan xanımı təqdim etmək istəyirəm. Beynəlxalq Muğam müsabiqəsinin qalibi, opera və balet teatrının solisti Aytan xanım Məhərrəmova. Xoş gəlmişsiniz. Çox sağ olun, teşəkkür edirəm. Xoş gördük sizi. Və sizin sənət dostlarınız Ədalət Behbudov, Pərviz Fərhadov, Qiyas Qiyasov, Gülşən Eyvazova Nəsibova, Sadiq Əliyev, Bəhram Mahmudov, Mütalib Əhmədov və Kəpəz Əvəzadə. Sabahınız xeyir, xoş gördük sizi. Xoş gəlmişsiniz. Gül biraz söylədi Aytan xanım.